Mən aldığım informasiya odur ki, demək orada neftə aid olan ərazilərdə ev deyilmək istəyir. Təbii ki, əldə hər hansısa bir sənət yoxdursa, çıxarış yoxdursa, mülkiyyət sənədi təsdiq edən və ərazidə neftə aidsə, burada ev deyilməyə qarşı dövlətin gördüyü tədbirləri var və bunlar da müəyyən dərəcədə qanunsuz evlərin genişlənməsinin qarşısını almaq məqsədi üçündür. Çünki kommunikasiya xətlərinin üzərində bunun çəkilməsi həm də məsuliyyət yaradır, cinayət məsuliyyəti, inzibati məsuliyyət yaradır. Ona görə də bu məsələdə dövlət tərəfindən atılan addımlar demək hamıya bəllidir. İndi SOKAR-ın da əməkdaşları o neft ərazisinin mühasisəsi ilə məşğuldurlar və bu ərazidə hər hansı bir ev tikilməsi yaxud da ərazinin zəbt olunmasına qarşı reydlər keçirirlər və tədbirlər görürlər. Bu da normaldır. İndi bu evin tikilməsinin Qarabağ əlləri qaziləri tərəfindən etirazla qarşılanmasını isə anlamaq mümkün deyil. Yəni, Qarabağ qazilərinə dövlət tərəfindən hər tür dəstək verilir. Əgər onlar bu tədbiri keçirsəydilər, Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin hansısa bir strukturun qarşısında ki, bizə niyə maşın verilmədi, anonsuz olaraq ya növbəyə durmuşuq, ya bizə ev niyə verilmədi, bunu anlayışla qarşılamaq mümkün idi. Çünki dövlət siyahıya alıb, onlarla qarşı, onlara doğru hər hansı bir addımı atır, şəhidlərin pulunu verdi, qazilərin pulunu verdi. Və bu Qarabağ qaziləri adından istifadə edərək ayrı-ayrı yerlərdə torpaqların zəbt olunması, hansısa evlərin qanunsuzluğun genişlənməsi bəlkə də indi sadə baxıla bilər, amma bu ölkədə bir həqiqətən də bir başpozluqluq yaxud da bir qarşıdurma yarada biləcək bir addım kimi qiymətləndirməlidir. Buna kimlərsə qızışdıraraq cəhd göstərməyə başlayır. Mən diqqət edirəm sosial şəbəkədə də. Konkret ora aid o Qarabağ qazisinin problemi varsa, o dövlətə müraciət edir, dövlət ona ev məsələsini həll edir. Amma qanunsuz olaraq mən qaziyəm deyə ev tikməliyəm və məhz qadağan olunmuş ərazilərdə tikməliyəm, bu prinsip keçərli deyil. Təbii ki, hamıda irad var ki, başqaları da tikir, planlıdır. Təbii ki, rüşvət yolu ilə, başqa yollarla kimlərsə evi tikirlər. Amma bu qanunsuzluğun müəyyən dərəcədə kimlərsə aşıb keçə bilirlərsə qanunsuz yollarla, bu hamı üçün nümuniyə çevrilməməlidir. Onların da məsuliyyət məsələsi qoyulmalıdır. İndi bunun bir var ki, tikdiyi evi gedib söküblər, bundan söhbət getmir. Yeni tikmək istədiyinə müdaxilə olunubdur. İndi çoxlu onlarla ev var ki, yüzlərlə ev var ki, məhkəməyə verilib və onun sökülməsi məsələsi var. O da bizim vətəndaşımızdır. Biz bu problemi həll eləməliyik. Amma bu problemi həll eləmək üçün o tikilmiş evləri bir tərəfə qurub, yenidən hamını bu ev tikməyə və əraziləri zəbt eləməyə yönləndirsək, bu özü də bir qarışıqlıq yaradıb, bir xaos yarada bilən nəticə ortaya qoya bilər. Ona görə də Qarabağ qazisinin konkret problemi varsa, o müraciət eləməlidir dövlət orqanlarına ki, onun evlə bağlı məsələsi var. Dövlət də bunu Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi vasitəsilə gerçəkləşdirməlidir. Necə şəhid ailələrinə dövlət bir pulu vermirdilər, biz də qaldırdıq, dəstəklədik, verdilər. İndi qazilərin hansısa problemi varsa ki, gec haqqı çatır, evi yoxdur və bu həqiqətən də bu ev almalıdır. Bunun növbə qaydası var, bunu Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi bundan məşğul olur. Ona görə də onların SOKAR mühafizəçiləri ilə, üstəlik də polislə əlbəyaxaya girməsi, polisi xüsusə xəsarət yetirməsi bu heç bir halda yol verilməz haldır. Təbii ki, əgər onlara da zorakılıq tətbiq olunubsa, əsassız olaraq, yəni özünü müdafiə zəminində yox, birbaşa zorakılıq tətbiq olunursa, bu da araşdırılmalıdır. Amma bütövlükdə bunu bir tendensiya çevirmək, bunu qızışdırmaq, bunu Azərbaycanda Qarabağ qazisi deyə haqqı çatır, istənilən yeri zəbt edə bilər deyəndə, onda Azərbaycanda onlarla ziyalının evi, məsələn, qaçqın adı ilə istifadə edən bir çox şəxslər tərəfindən 20 ildə, 25 ildə zəbt oldu. O, həmən qaçqının 10 dənə evi var, o ziyalının bir evi yoxdur, amma qalıb küçələrdə. Akademiyanın işçisidir, universitet müəllimidir. Biz bu su azdan təbii ki, qaçqınlar hamısı problemini biz həll eləməli bizim vətəndaşlardır və biz öz qardaşlarımız, bacılarımızdır. Bunu çözməliyik biz. Evlər tikilir, verilir, bəyən imtiyazlar verilir.
eyni zamanda Qarabağ qazilərinin də problemini həll eləməliyik. Onların bütün o təhsərinə şərik çıxmalıyıq. Amma bu addan su istifadə edən bir banda formasında, çətə formasında mən bunu zəbt edəcəm, bunu götürəcəm ənənəsini genişləndirsək, onda Azərbaycanda onlardan da fərqli təbəqələr ayağa qalxıb, hərəsi özünə bir qrup yaradıb, bu zəbt etmə prosesini davam etdirəcək. Onda ölkədə heç bir hüquq işləməyəcək, qanun işləməyəcək. Ya, polis onda kimə söz deyə biləcəkdir? Ona görə də Azərbaycan polisinə qarşı bu cür davranış qətiyyən yol verilməzdir və söhbət ola bilsin ki, hamının sosial sıxıntısı var, hamının problemi var. Amma bu problemin həlli hüquq müstəhsində olmalıdır. Nəzərdə tutulan, müəyyən qadağan olunmuş, deyək ki, yaxud da onlara aid olmayan, əlində mülkiyyət sənədi olmayan bir variantlarda bunu həyata keçirmək bu yaxşı hal deyil. Ona görə də məsələ ciddi araşdırılmalıdır. Hər iki tərəfdən, əgər doğrudan da bu müvafiq sokar qurumları tərəfindən zorakılıq olubsa, əsasız o da araşdırılmalıdır. Onun da ölçüləri götürülməlidir. Eyni zamanda qazilər tərəfindən də kimlər ki, bu prosesi təhrik eləyib, kimlər ki, bu prosesi qızışdırıb, məhz ölkədə bir bu cür ajiyataj yaratmağa çalışıb, onların da məsuliyyət məsələsi müəyyən olunmalıdır. Yəni, burada biz elə eləməliyik ki, ölkədə bu cür kiçik bir episodlardan istifadə edib kənarçıdan olan qüvvələr qarşılıq yaratmağa nail olmasınlar və bu hamımızın rifahını qorumaq, sabitliyi qorumaq üçün bu olduqca vacibdir.